Eşq ariflərin dili ilə desək bir iksirdir. O iş ki, eşq yaradır, eşq görür, heç nə görə bilməz. Bu dində istəsən aşıq düzəldəsən, gərək kamil insanı tanıtdırasan. Tanısan sevəcəksən, tanısan aşıq olacaqsan. Allah istəyir insanlar əhl-i beytə aşıq olsunlar. Aşıq düzəltmək istəyir, əhl-i beyt ortada nümunədir. Ki bu ola İmam Hüseyn əleyhissalama aşıq, deyə İmam Hüseyn namazı əvvəl vaxtında qılıb, mən də əvvəl vaxtında qılacaq. Aşıq belə olar da, sevdiyinə bənziyər. Biri ola İmam Hüseyn ağaya aşıq, deyə İmam Hüseyn əleyhissalam haqqunnasa həssas idi, mən də həssas olacaq. Ondan sonra cəmiyyət ola bilər, Hüseyni bir cəmiyyət. Bəzi adamlar elə bilirlər, şuar verməklə, ləbbeyk, ləbbeyk deməklə, İnsan olur İmam Hüseyn əleyhissalamın aşığı. Bununla olmur. Əvvəl budur. Hüseyni yaxşı tanımalısan.